Salam, hər vaxt olsun, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov həmişəki kimi bəzi məqamlara toxunmaq istəyirəm. Deməli, bu günləri YouTube portal saytında bu Rusiyanın bu təlxəyi Jirinovskinin bir çıxışına deməli rast gəldim. Doğrudan da çox mənə təsir etdi. Yəqin ki, onu izləyicilər, baxanlar görüblər. Bu şərəfsiz Petux Köpəoğlu qayıdır, deyir ki, Qarabağ ömrü boyu Ermənin olub. Yerevan ya Ermənistan tarixən qədim şəhərdir. Azərbaycan ondan sonra yaranıb. Və deyir ki, Azərbaycan vabşe belə bir millət olmuyor. İranın köləsi olub. Sonra Türk gəlib bir valına kimi Türklər də Azərbaycanın üstündə ağalıq edib. Mən buradan tuturam indi üzümü 2 ilmi, 3 ilmi bundan qabaq, ya səhv eləmirəm. Həmin o uğraşı, həmin o petuxu Bakıya gətirən deputatlara və bəzi siyasi nədir, təşkilatlara verin də zamına uğraşın. Niyə vermirsiniz? Bir girin YouTube-a baxın, yazın da Jirinovski o Qarabağı. Sizə aydın olmalı. Görün orada Jirinovski nələr deyir. Belə çıxı ki, Bakı da Ermənistanındır. Niyə cavabını vermirsiniz? Onu bura gətirən şərəfsiz deputatlar. Niyə cavabını vermişsiniz? Onu buna gətirən şərəfsiz qurumlar. Cavan-cavan gül kimi qızlarımızı Targovda içəri şəhərdə Jirinovskinin qabağında milli rəqsi ona görə oynadırdınız ki, həmin o gözü ilə görən obraş gedib bu günləri Moskva telekanallarında düşün ki, Azərbaycan ki, vabşe dövlət olmuyor. İçəri şəhərdə lələngini əlinizdə çıxarırdınız qabağına. O hansı deputat idi o şərəfsizin adı adından çıxıb bir budunu ona verirdi, bir budunu özü yiyirdi. Çıx cavabını verdi, niyə vermirsən? Niyə? Bilmirsən ki, Jirinovski ömrü boyu Türklərdən abijinli olub. Niyə? Çünki bilməyənlər qoy bilsin ki, Jirinovski kimi Azərbaycan dilini və türk dilini bilən adam təkdik olar. Niyə görə o cavanlığında neçə illər Türkiyədə bir də hansısa müsəlman dövlətində səfir olub. Və onun mən çox üzr istəyirəm burada izləyici xanımlardan, bazılardan, analardan, onun ilk dəfə dağını türk dağıdır. Və ona görə türklərdən acığı gəlir. Hətta bu yaxınlarda Novosibirskdə öz axranları ilə sağınada olan, o cinsi əlaqədə olmuşdu, onu gizli çəkib paylamışdılar. Hətta onu Allah Pogacov da bir dəfə onu efirdə qayıtdı ki, sən görəcə bədbəxsən ki, axranların sənə şəhliyi, çox üzr istəyirəm. O arada bir Jirinovski frazı işlətmişdi ki, mən ölənə kimi türk xalqının, türk dillərinin düşməniyəm. Əlbəttə, kimis arxasını türk dağıtsa ondan düşmən olar da. İndi də durub bar-bar bağırır. Mən üzümü tuturam bu bizim siyasətçilərə. İstəyir iqtidar, istəyir müxalifət siyasətçilərinə. Niyə görə cavabını vermişsiniz? Siz ancaq bir-bir üzün əyağını qazıyın. İqtidar müxalifəti vursun, müxalifət olan haqqında danışsın. Birləşin, Jirinovski kimi petuxlarının cavabını verin də. Niyə vermişsiniz? Azərbaycanda bu qədər telekanalizasiyalar var. Niyə orada debatları yaradmırsınız ki, bu Jirinovski kimi çox üzr istəyirəm, göttərin cavabını verəsiniz. Bütün xanımlardan, mən analardan, bazılardan üzr istəyirəm. Niyə? Çünki ancaq baxdığımız bizim şov təlxey kanallarıdır. Baxdığımız bu artistlər məndə bilin giş-giş verişlərdir. Bir YouTube-a görün, Rusiyanın telekanallarına baxın, görün nələr deyirlər də. Bütün hamımızı hücuma keçib Azərbaycana qarşı. Haradasız ay deputatlar, haradasız bu məmurlar, haradasız bu müxalifət siyasətçiləri. Dedikodunu bir-birimizin ayağını dartmağı yerə qoyun. Bu günləri vurmalısınız bu xristiyanları ki, bunlar Paşda elə deyirlər ki, gül kimi balalarımız, şəhidlərimiz, yaralılarımız, vuruşanlarımız Qarabağı öz zəhmətləri ilə udub. Sağ olsun Türk, Qarabağı dalda dayanıb, dalımızda dayanıb, amma Qarabağda bir dənə Türk vuruşmuyor, bizim balalar vuruşurlar. O Qarabağın bugünkü gün alınan torpaqları 7 dənə demək, 5 dənə demək, bizim şəhidlərin, bizim Azərbaycan balaların sayəsində olub. Xeyr onu yazsınlar onun bunun ayağına. Nə olub ha bizim Azərbaycanlar? Bizim Azərbaycanlar alıblar, ey Qarabağı. Bir dənə başqa adam orada vuruşmayıb. Sırf bizim balalar vuruşub. Şəhidlərimizə Allah qəni-qəni rəhmət eləsin. Yaralılarımıza da Allah şəfa versin. Bu nə deməkdir?
Belə çıxır Jirinovski mi göhdə durub danışacaqlar Azərbaycandan, ona cavab verilməyəcək. Haradasız ay siyasetçilərimiz, haradasız ay politologlarımız, verin də o uğraşın cavabını, niyə vermirsiniz? Niyə? Bu hesaba deyicilər elə Bakı da Rusundur da, Bakı adlı, Azərbaycan adlı heç bir şey olmuyor. Mən buradan iki kəlmə Jirinovski rus dilində söz deyəcəm, yenə üzr istəyirəm. Jirinovski, ti nikto i tebe nikar zavud. Ti blidino naturalni, vot ti kto. Mən bu sözümə görə üzr istəyirəm bütün Azərbaycan xalqından. Çünki Jirinovski kimi pətuxlara belə söz layiqdir. Sağ olun, əziz izləyicilər.